Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Professor Qulu Məhərəmlidir. Qulu bəylə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Qulu Məhəm, xoş gəlmişsiniz. Xoş görmüşük. İlk sualım, əlbəttə ki, Əli Həsənovun vəzifədən kənarlaşdırılması ilə bağlı olacaq. Necə düşünürsünüz, bu xəbər cəmiyyətimiz üçün nə dərəcədə vacibli idi? O, qurumun ümumiyyətlə onun şöbəsinin ləğvi və onun vəzifədən azad edilməsi? Bilirsiniz, bu Əli Həsənov məsələsi, mənə gəlir ki, biz çox şişirdirlər. Yəni, şişirtməyə də səbəb var. Çünki hamı bunu belə bir monster kimi təsvir eləyirdi. Görünür ki, ona da əsaslar var. Amma bu vaxtı ilə Lebed vardı, Rus generalı. Bu prezidentliyə namizəd vermişdi. deyirdi ki, seçkinin nəticəsini təhlil edəndə deyirdi ki, Lebedin seçilməməsi yaxşı hadisədir. Yeltsinin seçilməsi pis hadisədir. İndi bunun əlbəttə ki, hər halda dəyişiklik kontekstindədir. Bütün bunlar məncə Əli Həsənovun getməyində belə gözlənilməz heç nə yoxdur. Bu barədə deyirdilər, yazırdılar, çox kəskin yazırdılar. Sizin də bir deməli verilişinizə qulaq asdım və belə faktlar əsasında maraqlı şeylər deyildi. Yəni onlar təksib olunmadı. Ümumiyyətlə son bir ildə deyərdim ki, çox yəni onun haqqında çox danışırdılar. ona görə çox danışırdılar ki, faktiki olaraq yəni mətbuat siyasətinə cavabdeh bir adamdır. İki dəfədən bölgələr olurdu, nə bilim, ev bölgüsü filan. İnsanlar mənəvi, ruhi məsələlərlə bağlı çox haray qopartmırlar. Amma bu maddiyyət söhbəti olanda çox, deməli, hay-küy salır. Ona görə də ev bölgüsü, pul bölgüsü filan bu məsələlərdə Əli Həsənovun, onun çevrəsindəki adamlar var, onların adları çox hallandırılırdı, ədalətsizlikdən danışılırdı. Əlbəttə, bu məsələnin biraz maddi tərəflərdir. Amma ümumiyyətlə mətbuat müqayisə ilə, tutaq ki, 90-cı illərin əvvəlləri, ortaları ilə müqayisədə son 15 ildə xeyli geriləmişdi. Mən bu barədə danışanlardan biriyəm, yəni mətbuatla məşğul olan bir adam kimi, onun problemlərini araşdıran bir adam kimi bu barədə danışırdıq. Bu yayda da deməli bir müsahibə verdik, sonra əleyhimizə çoxlu belə böhtanlar yazdılar, belə ləyaqətsiz davranışlar oldu və s. Amma bunlar heç nəyi dəyişmir. Yəni, o mənəvi atmosfer ki, yaradılmışdı və onun da başında Əli Həsənov dayanırdı. Və bunlar istər-istəməz insanlarda əlbəttə o negativ əhval-ruhiyyə doğururdu. Niyə belə olurdu? Ona görə ki, mənim düşüncəmə görə mətbuat öz işi ilə məşğul deyil idi. Heç indi də öz işi ilə məşğul deyil. Yəni, mətbuatın klassik funksiyaları var. Jurnalistikanın dəqiq qaydaları var, prinsiplər var, ölçüləri var. Yəni, mətbuat heç bir oliqarxa, heç bir siyasi qrupa xidmət eləməli deyil. Heç bir məmurun ixtiyarı yoxdur ki, mətbuata gizli və ya açıq şəkildə pul ötürüb informasiyanı öz xeyrinə idarə eləsin. Yalancı, deməli, illüziyalar yaratsın cəmiyyətdə ki, belə deyil, belədir. Təəssüf ki, bax, o tendensiya indi də var. Əlbəttə, Əli Həsənovun gedişindən təəssüflənən adamlar da var. Bunlar o adamlardır ki, hesab edirəm, birbaşa yəni onunla ünsiyyətdə idilər, bəlkə ondan çox müdrik göstərişlər alırdılar, tapşırıqlar alırdılar, onlara, belə deyək, faydası dəyirdi bu adamlara. Amma bizim üçün ümumiyyətlə götürüləndə, bax, bu son illərin mətbuatında ən ciddi problemlərdən biri azad mətbuatın boğulması idi. O mətbuatın sıradan çıxardılması idi. Məsələn, tutaq ki, Zirkala kimi qəzeti niyə bağlamalıydıq biz? Çünki bu, Cənubi Qafqazda ən güclü qəzetlərdən biri idi. Milli qəzeti idi. Hər halda jurnalistika, Azərbaycan reallığında o jurnalistika çərçivəsində fəaliyyət göstərirdi. Yəni, bunu bağlamağa nə hacət var idi? Halbuki ondan daha yaxşı istifadə eləmək mümkün idi. O qəzeti kömək eləmək, onu inkişaf elətdirmək. Çünki o qəzeti təkcə Bakıda oxumurdular. Tiflisdə, Yerevanda, Moskvada.
Orta Asiyada oxuyurdular. Məsələn, mən şahidiyəm ki, biz Elçin Şıxlı ilə Misirdə, deməli, səfərdə olanda Özbəkistandan nümayəndələr vardı. Biz, Elçin onlar o qəzeti vermişdi ki, bu qəzetin rəhbəri 4-5 nömrə idi. Adam gedib səhər tezdəndən gözləri qıpqırmızı gəlmişdi ki, bu nə qəzetdir? Bizdə belə qəzet çıxartsalar, adamı güllələyərlər. Yəni, hər halda o azadlıq var idi. Və o, orada tutaq ki, ölkə başçısı da tənqid olunurdu. Yəni, şəxsiyyəti yox. Bəli. Fəaliyyəti ilə bağlı, nazirlərində, baş nazirdə və s. Mən elə gəlir ki, o tənqidlərin hətta müəyyən qədər faydası vardı. Ağıllı adamlar odur ki, o tənqidləri, qərəzsiz tənqidləri, çünki bizdə indi subyektiv tənqid çoxalıb, onlardan nəticə çıxardır. Daha sonra, məsələn, azadlıq qəzeti çıxırdı, tənqidi yazırdı. Bəlkə bir çox hallarda doğrudan çox belə qatı rəngdə çıxırdı. Amma indi o qəzeti bağladınız. Və o qəzetin əvəzinə, deyək ki, Qənimət Zahid xaricdən Azərbaycan saatı hazırlayır. Sosial şəbəkədə, mən baxıram hər dəfə ona, 250 bin, 300 bin, yarım milyon bəzən adam baxır ona. Yəni, olmazdımı ki, yəni bu qəzet öz işini davam elətdirərdi. Bugün sosial şəbəkədəki o söyüşlərin əvəzinə sağlam, duru tənqid olardı və insanlar bundan, deməli, daha çox fayda olardı, cəmiyyət bundan fayda götürərdi. Və s. və eləxir, Rauf Mirqədirovu tutdurmağa, Mehman Əliyevi həbsxanaya salmağa nə ehtiyac var idi? Yəni, bunlar axı hamısı, insanlar bilir ki, bunlar nədən, niyə baş verir? Sən mənim iradəmə tabi olmursan və mən səni türməyə salıram. Ya, bu olmaz. Bu, ümumiyyətlə, əvvəla insanlığa sığmır. İkincisi, sağlam düşüncəyə sığmır. Üçüncüsü, axı bu adamlar nə deyir? Şəxsi, deməli, maraq uğrunda mübarizə aparmırlar ki, şəxsi, deməli, rifah üçün. Bunlar deyir ki, bu cəmiyyət inkişaf eləməlidir. Bu cəmiyyətdə filan-filan nöqsanlar var, buradan aradan qaldırmalıdır. Nə bilim, Azadlıq Radiosunun yayımı dayandırıldı. Elə dövlət media sayəsində də xeyli vəsait ayrıldı. 80 milyon manat vəsait ayrılırdı o sahəyə. ASTV-ni, ITV-ni saxlamağa, qəzet, jurnal və s. Bunları saxlamağa. Reklamlar verilirdi və s. Yəni, bunların hamısında, arxasında həm də bir belə bulanıq, müəmmalı maliyyə fəaliyyətləri var idi. Ona görə, bax, cəmiyyətin sağlam hissələri bundan çox narazı idilər və bu prosesin də başında dayanan adam kimi təbii ki, Əli Həsənov məsuliyyət daşıyırdı və düzdür, onun da çıxışları var, məqalələr var ki, Azərbaycan inkişaf eləyir, mətbuat inkişaf eləyir və s. Yəni, mətbuat inkişaf eləmək say kəmiyyət söhbəti deyil. Keyfiyyət. Keyfiyyət məsələsidir. Məsələn, tutaq ki, mən Gürcüstanda olmuşuz ya yox. Səhər tezdən otellərə Gürcüstan bugün, yəni o ingilis dilində, rus dilində qəzetlər paylanır, pulsuz paylanır. Çox nəfiz, çox belə düşünülmüş, yaxşı dizaynı, yaxşı məzmunlu materialları. Həm reklam var, həm ümumiyyətlə Gürcüstanda nə işlər gedir, o mənzərə var. Biz dəfələrlə deyirik ki, Azərbaycanda bu tip qəzet lazımdır. Gəlin, ölkəyə nə qədər insan gəlir, nə qədər turist gəlir, Azərbaycanı tanımayan nə qədər adam gəlir. Bunlar o tip qəzetdən məlumatları alırlar. Yoxsa indi sosial şəbəkə xeyli çaşdırıcı bir mühitdir. Yəni, ona da güvənmək olmaz. Güvənmək olmaz ona görə ki, onun heç bir qaydasız döyüşdür. Və sözüm belə yaxşı anlaşılsın, deyim ki, bu sosial şəbəkələr, ümumiyyətlə, internet məkanı böyük bir zibillikdir. Yəni, burada daha çox çaşdırıcı məlumatlar və s. Üçüncüsü və ciddi bir məsələlərdən biri, Əli Həsənovu ittiham eləyirlər internetdə, sosial şəbəkələrdə söhüş. Söhüş kampaniyasını başlandığını deyirlər. Troll dəstəsi düzdür, imkar eləyir bunları falan. Amma məsələn, mənə elə gəlir ki, son bir ay, iki ay baxın, bəzi televiziyalardakı daha çox ITV-də, ASTV-də müəyyən diskussiyalar başlanır və görürsək ki, sosial şəbəkədə bir az sönüklük yaranır. Yəni, bax, bu həm söyüş, həm deyək ki, o təhqirlər və s. Niyə? Çünki insanlar onları düşündürən problemləri ekranda görürlər. Yəni, məsələn, tutaq ki, o suallar ki, dünyana qədər biz verə bilmirdik, amma bugün ITV-də o dadaş-dadaşınız ki, o sualları verir. Yəni, bu sualları verəndə nə olur? Dünya dağılmır ki, mən özüm də o proqramda çıxış eləmişəm. Və orada da bu ifadəni dedim ki, yəni, prezident seçkiləri ərəfəsində debatlar olur.
tutaq ki, parlament seçki sərəfəsində insanlar gəlir, tənqidlərini deyir, fikirlərini bildirir. Ola bilər subyektivdir, ola bilər tənqidi biraz şişirdir və s. Amma axır ki, bunlar dilə gətirilir. Bunu dinləyən adamlar deyir ki, aha, bu barədə düşünən adamlar. Və bu düşünənlər bu sözləri dilə gətirir. Prezident seçkisi keçdi və parlament seçkisi keçdi, debatlar qapandı. Belə olmur axı. Yəni, o debatlar ölkədə bir çox məsələləri qığılcım olaraq göstərir. Amma bunların davamı olmalıdır. Yəni, bugün baxın, ölkə başçısı da gedir, cəmaata şərait yaradır ki, sözünüzü deyin, tənqidi fikirlərinizi deyin, mən onları dinləməyə hazıram və s. Nə olar? İndi birinin problemi bugün həll olunur, o birisi 10 gündən sonra, bir aydan sonra həll oluna bilər. Çünki ölkədə o qədər üst-üstə problem yığılıb, xüsusən sosial problemlər. İndi bunları həll eləmək üçün açıq diyaloq, ictimai nəzarət, azad media lazımdır. Bax, o mühiti yaratmaq çox vacibdir və görünür ki, Əli Həsənov, ümumiyyətlə başqa məmurların deməli, dəyişdirilməsinin də bir məqsədi odur ki, mühit dəyişsin. Dəyişiklik olmalıdır. Bilirsiniz, hərəkətsizlik, donuqluq, yəni bu cəmiyyəti məhvə doğru aparır. İnsanın məzmunu ümumiyyətlə hərəkətdədir. İnsanın varlığı hərəkətdədir. Biraz bu klasik materializmə getmir, indi deyə, hərəkət materialın varlıq formasıdır. Cəmiyyət hərəkət eləmirsə, o sükunətdədirsə, o ölür. Hüceyrələr hərəkətdə deyilsə, bədən ölür. Beyində fikir toqquşması yoxdursa, cəmiyyətdə müxtəlif fikirlərin toqquşması yoxdursa, o cəmiyyət ölü cəmiyyətdir. Ona görə, bax, belə bir havanın yaranması üçün əlbəttə bu dəyişiklər labüddür. Mən şəxsən çox təqdir edirəm. Biz də, tutaq ki, bir fərd olaraq, biz jurnalist olaraq, mütəxəssis olaraq, tutaq ki, Azərbaycanda ki, o media mühitinin mövcudluğundan əziyyət çəkirdik. Demirəm, indi çox böyük hadisələr olacaq, amma hər halda suyun qabağını kəsmiş divi aradan götürmək lazımdır ki, divləri, ki o su hərəkət eləsin, getsin, lazım olan yerləri suvarsın, onlara hava gəlsin, orada bir bitki aləmi yaransın, bir flora, fauna dəyişsin, bunlar çox vacibdir. Qulam, necə düşünürsünüz? Siz də qeyd etdiyiniz o söyüş kampaniyası, jurnalistlərə qarşı təzyiqlər, bir jurnalistin yazısına görə həbsə salınması, Əli Həsənovun gedişindən sonra dayanacaq yoxsa yox? Çünki sizin sözünüzə qüvvət divin biri gedib, divlər hələ var o çayın məcrasında. Yox, ki, mən deyirəm, çünki Ramiz Mehdiyevin gedişi də elə belə hadisə deyil. O da Azərbaycanda ictimai düşüncənin, milli düşüncənin, Azərbaycanda deməli, sağlam düşüncənin qarşısını kəsən, onlara qarşı çıxan adamlardan biri idi. Baxın, nə qədər milli düşüncəsi olan ziyalı varsa, onların hamısı əziyyət çəkirdi. Olan hamısının siyahısı Ramiz Mehdiyevdə idi. Ona görə, yəni, mən demirəm ki, tutaq ki, bunlardan sonra belə gün çıxacaq, hər yerdə gözəllik olacaq. Bu problem, əlbəttə, fərdə bağlılığı çox əhəmiyyətsizdir. Fərdlər də rol oynayır. Amma bizim mətbuatın və bu mühitin problemi, bilirsiniz, qaydasızlıqdır. Yəni, məsəl üçün tutaq ki, kimsə qəzet çıxardır, kimsə sayt çıxardır, kimsə televiziya işlədir. Bilinmir ki, bunun maliyyə mənbəyi hardandır. Sonra, etik qaydalar dəhşətli dərəcədə pozulur. Yəni, məsəl üçün, biz yazdığımız adam haqqında deyirik ki, bu işə yaramır, qeyri peşəkardır, bu korrupsiya buraşıb və s. və ilaxır. Baxın da, məsələn, New York Times, Washington Post, ya, tutaq ki, Guardian qəzidir, Financial Times, o üslubda yazmır axı. Bu göstərir faqlarla filan ki, bu belədir, bu belədir, bu da belədir. Biz gərək mütləq bura bir söhüş əlavə eləyək, təhqir əlavə eləyək filan. Düzdür, mən başa düşürəm, cəmiyyətin əhvalı bunu tələb eləyir. Sakit danışırsan, sən heç kim qulaq asmır. Amma elə ki, belə eşq, məhəbbət, Sakarya, bunlardan dedim vətənpərvər, oyun bir anam deyir ki, burada nəsə var. Amma əsl həqiqət pıçıltılarla deyiləndə də effektli olur, gözəl olur. Yəni, bizim tamaşaçı bunu eşitməyə, oxucu bunu deməli, dinləməyə, dinləyicilərimiz bunu eşitməyə hazır olmalıdırlar. Yəni, problemlər var, əlbəttə ki, qeyri-peşəkarlıq var, etik problemlərin pozulması var. Yəni, jurnalistlər də elə bir ki, yorulub əldən düşüblər. Yəni, heç kim obyektə gedib, fakt araşdırmaq istəmir, hamı oturur,
Ofisdə telefonla, internetdən copy-paste filan bir, yəni bir keyfiyyətsiz jurnalistika var bu gün Azərbaycanda. Xəbər mühiti də eləcə. Yaxşı xəbər yazan bizim jurnalistlərimiz azalıb. Yaxşı reportyorlarımız azalıb. Halbuki 90-cı illərin ortalarında gözdən tük qapan bizim reportyorlar yaxşı və onlar bu gün də ortadadırlar biraz, yəni hər halda belə bir usta kimi görünürlər. Sonra bax, bax bu dediyimiz keçmiş mühit, yəni ölü bir jurnalistika yaratdı. Yəni, bu, ismin adlı xalında olan jurnalistikadır. Elə yalnız adı var. Yəni, onun mahiyyəti, hərəkəti demək olar ki, yoxdur. Necə düşünürsünüz? Ümumiyyətlə, mediaya nəzarət kimə həvalə olunacaq? Çünki əgər siyasi, ictimai-siyasi şöbə ləğv olunursa, o demək deyil ki, media başlı-başına buraxılacaq. Yəni ki, bu hər hansı bir quruma və yaxud şəxsə tapşırılacaq. Biraz bu media nəzarət söhbəti, yenə dedirəm ki, bizi avtoritarizmə aparır. Media ilə işləmək olar. Media ilə necə ki, tutaq ki, siyasi partiyalarla işləmək olur. Media ilə də işləmək olur. Dövlətin, hakimiyyətin bir media siyasəti olmalıdır. Aydındır ki, heç bir hakimiyyət, hətta tutaq ki, ən demokratik Amerika hakimiyyəti mətbuatı sevmir, jurnalistləri sevmir. Amma onunla, deməli, dialoqa məhkumdur. Niyə? Çünki bu bir sistem kimi elə düzəldilib ki, cəmiyyətdə heç kimdən asılı olmayan bir qurumdur media. Onun əsas işi xalqın adından hakimiyyət üzərində ictimai nəzarəti gerçəkləşdirməkdir. Cəmiyyəti məlumatlandırmaqdır, sosial harmoniya yaratmaqdır. Cəmiyyətdə bir dialoq, bir xoşgörü, bir barış, bir düşüncə mübadiləsi bunları yaratmaqdır. Mənim məlumatım olmalıdır ki, bu ölkədə nə baş verir. Ona görə biz keyfiyyətli media ortaya qoya bilsək, yəni nümunələr ortaya qoya bilsək, necə ki, 90-cı illərin ortalarında biraz romantika getmişdi və biraz yaxşı mətbuat nümunələri var idi. Bayaq Zerkalanın adını çəkdim, yəni lap elə onda Azadlıq qəzetdə, Yeni Müsavat da, Aydınlıq, 7 gün, belə 525-ci qəzet maraqlı mətbuat nümunələri idi. Yəni bunların onurğası əyildi getdikcə. Niyə? Çünki reallıq, ictimai mühit, siyasi vəziyyət bax bunları başladı deməli şikəst eləməyə. Ona görə də bugün yaxşı mətbuat orqanlarının ortada olması hakimiyyətin özü üçün də həm də rəqabət mühiti olmalıdır. Rəqabət mühiti olmalıdır, əlbəttə indi saytlar bu funksiyanı bu və ya başqa formada yerinə yetirməyə çalışır. Amma saytların da problemi odur ki, onlayn rejimi bunlardan dəqiqədə xəbərlərin yenilənməsini istəyir. Keyfiyyətli xəbər olmayanda nə gəldi qoyurlar sayta. Bir yeşiyə, bir stolun üstündə nə gəlsə yıxsan, orada bir zibil toplantısı əmələ gəlir. Ona görə də keyfiyyət öndə olmalıdır. Amma məsələn, kim nəzarət eləməlidir? Məsələn, tutaq ki, prezidentin mətbuat xidməti var. İctimaiyyətlə əlaqələr var. Yəni, bunlar mətbuatın işinə impuls verə bilərlər. Demirəm, istiqamət verə bilərlər. Yəni, onu canlandıra bilərlər. Yəni, insanlar, həmin bax, bu bir-iki dəvə toplantıda mən görmüşəm də bu adamların hamısı tutaq ki, Əli Həsənovdan müsahibə almaq istəyir də. Bu, bəzən bir toyuq olur, yanı cücəli. Əli Həsənov bu yana gedir, bula belə gəlir. O yana gedir, hamısı onunla gedir. Bu, biabırçılıqdır. Belə olmaz. Halbuki biz eləsək ki, nazirlərin, nə bilim, baş nazirin, hətta prezidentin, yəni, tutaq ki, davamlı radio müraciətləri, mətbuat konfransları, filanlar olsun, mətbuata gembol informasiya verilsin, bu çox effektli olar. Məsələn, bugün hər halda ciddi dəyişiklər gedir. Ciddi dəyişiklər gedir. Bununla bağlı kim çıxıb danışır? Açıq, biz kanal olaraq həm parlament seçkilərinə yox, bağlı, həm bildim, rəsmilərlə bağlı, yəni rəsmi heç kim danışmır. Çıxmalıdır, danışmalıdır. Bəs üçün arada Əli Həsənov danışırdı, o da elə belə bəzən çox tendensiyalı danışırdı ki, yəni belə cazibəsi yox idi o danışıqlara. Üstədiyi media orqanları. Üstədiyi media orqanları, bəli, bunların hamısı, bax o mətbuatdakı bölücülük, bəli, tərəfgeyli, ayrı seçkilik, bunlar istər-istəməz digər mətbuat orqanlarını ruhdan salır. Onlar əlavə, alternativ mənbələr axtarır, o mənbələr də heç də həmişə mötəbər olmur, məlumatlar bəzən yanlış olur və s. Yəni, bax, belə bir informasiya xaosu yaranır. Mən hesab edirəm ki, yəni, hər halda bununla işləyən qurum olmalıdır. Mətbuat da, cəmiyyət də hiss eləməlidir ki, bax, bu mətbuata
qərəz yox, bir sevgi var, ümid var ki, o mətbuat da doğru danışsın, dürüst danışsın. Yoxsa bu mənim mətbuat qurumlarımdır, bunlar bunu yazır, mən istəyənlərə yazır. Tarix də, mətbuat da o deyil, mən nə istəyirəm onu yaz. Olanı yazmaq lazımdır. Nöqsan varsa bunu da demək lazımdır. Bundan niyə çəkinməli ki, bu sovet sistemində, məsəl üçün, problem nə idi, filan yerdə sel olub, dağıdıb, bunu demək lazımdır, bu təbii fəlakətdir. Və yaxud bir raket vurulur, ya zəlzələ olur, bunu elə formada təqdim edirlər ki, bizim ölkədəki zəlzələ, məsələn, Amerikadakı zəlzələdən daha yaxşıdır, bu gözəl zəlzələdir filan. Bu cür təbliğat çaları çox effektsizdir, mənasızdır. O, düzü-düz, əyrini əyri. Yəni, rəhmətli Sabir bunu belə deyirdi. Jurnalist qanın, mətbuatın, jurnalistin işi, missiyası bundan ibarətdir. Əlbəttə, mən demirəm ki, bu belə bir illüziyadır. Baxın, 19-cu ildə Üzeyir Hacıbəyli necə gözəl belə bir formula verib mətbuatla bağlı ki, biz nədən yazamalıyıq Azərbaycan qəzisində özü redaktor olanda? Vətən abadlığından, millət səlamətliyindən, dövlət intizamından. Yəni, bunlar hamısı bizim mətbuat üçün çox vacibdir ki, millətin təhlükəsizliyi, dövlətin sarsılmazlığı, möhkəmləliyi, qaydalara, qanunlara tabirlik və vətən abadlığı. Yəni, biz haradayıq, hara gedirik və bu ölkəmizi hara aparırıq. Yəni, bunu məmur da dərk eləməlidir. Yoxsa sən dalda da rüşvət alasan, korrupsiya yol verəsən, sonra çıxıb insanların qabağında dəyərdən, mənəviyyatdan danışasan, bu əxlaqsızlıqdır, bu mənəviyyatsızlıqdır və insanlar da bunu görür, ədalətsizliyi görür və ona görə də onunla barışmaq istəmir. İndi də mühit başqadır. İnternet olandan sonra ümumiyyətlə məlumatların gizlədilməsi haqqında düşünən məmurun ağlı yoxdur. Mümkün deyil. Bircə yol var, o da düzgün, dəqiq, dürüst olmaq, əxlaqlı, mənəviyyatlı olmaq. Özünü projektorun altında hiss eləməlisən. Sən dövlətdə vəzifə tutursansa, büdcədən maliyyə alırsansa, yəni bu vətəndaşların vergisindən formalaşırsa sən əmək haqqın və s. Yəni sən bu cəmiyyətə, bu millətə, bu dövlətə xidmət eləməlisən. Oğurluq, rüşvət, korrupsiya, yəni bu tarix boyu görünür. Bizdə də elədir, ərəb ölkələrində də elədir, başqa ölkələrdə də elədir ki, korrupsiyayla məşğul olmaq olmaz. Yəni əvvəl və ya axır, indi baxın da çıxan məmurlarla bağlı nə tər faktlar deyirlər. Çünki bunlar hamısı faktdır, yalan deyil ki. Ona görə də başqalarına qarşı kampaniya, böhtan kampaniyası aparmaq olmaz. Prezidentin dediyi kimi mətbuatı klanlar arası, oliqarxlar arası vuruşun vasitəsinə çevirmək olmaz. Kim buna gedirsə, o mətbuat prinsiplərinə xəyanət edir. Ona görə də bəncə normal bir şey olmalıdır ki, bu ölkə inkişaf eləsin. Mətbuat da onun güzgüsü olsun, səsi olsun, eşidən qulağı olsun, görən gözü olsun və bütün bunları da cəmiyyətə çatdırsın. Biraz çox danışdıq deyəsən. Qubay, belə demək olarmı ki, yəni medianı başlı-başına bıraxmaq olmaz? Niyə bıraxmaq olmur ki? Media azad olmalıdır. Bilirsiniz, bizdə belə bir düşüncə var ki, media qanunla tənzimlənən hissəsi var və etik qaydalarla tənzimlənən hissəsi var. Məsəl üçün, media qanun çərçivəsində fəaliyyət göstərməlidir. Yazılarda, davranışda etik normaları gözləməlidir. Nəyə görə biz deyirik ki, qərəzsiz olmalıyıq, dolğun olmalıyıq, obyektiv olmalıyıq? Kiv haqqında qanun var, televiziya yayım haqqında qanun var, informasiya almaq azadlığı haqqında qanun var, ictimai yayım haqqında qanun var. Yəni, kifayət qədər deməli, bizim mətbuatın qanunvericilik bazası möhkəmdir. Düzdür, axır vaxtlar təəssüf ki, belə başladılar bunu deməli, xəlbir kimi deşməyə, oradan-buradan əlavələr eləməyə, ixtisarlar eləməyə, oliqarxlar üçün rahat şərait yaratmağa. Bu da yanlış siyasət idi. Bizim media üzrə mütəxəssislərimiz yəni bunu çox dəqiq qiymətləndirirlər ki, olmaz qadağan edici, məhdudlaşdırıcı deməli, maddələri oradan götürmək lazımdır. Çünki o medianın fəaliyyətini birbaşa mane olur.
Bunlar tez-tez rastıma sosial şəbəkələri qeyd etdiniz. Orada belə bir fikirlər, statuslar qarşıma çıxır ki, əgər bu, düzdür çoxları bunu islahat saymır, əgər bu həqiqətən islahatdırsa, islahatlar ilk növbədə media və QHT sahəsində başlamalı. Bu fikirlərlə razısınızmı? Bilirsiniz, islahat deyilən bir anlayış, bu belə mərhələli olmalıdır, amma bu daha çox, çox şaxəli olmalıdır. Yəni, bir yerdə islahat başlayıb, o birisi ilə olmalıdır. Yəni, insanın orqanizmi necə bir-biri ilə əlaqəlidir, ürək, qaraciyər, mədə filan, bu dəyişikliyin anatomiyası da belədir. Burada hər şey bir-biri ilə bağlı olmalıdır. Mənim düşüncəmə görə, islahatlar başlamalıdır iqtisadiyyatdan. Yəni, bu bir dalğa kimi, ictimai-siyasi sahəni, əlbəttə mediada ora aiddir, insan hüquq və azadlıqları, bunların hamısı tədricən getməlidir. Yəni, bütün sahələri əhatə eləməlidir. Yoxsa biz bir məmuru çıxardıq, yerinə başqasını qoyaq, bu biraz cavandır, telin yaxşı, darı yer və s. Bu da islahat deyil. Bu islahat üçün bir baza rolunu oynaya bilər, əgər doğrudan yaxşı mütəxəssislər varsa və gələnlər də hər halda ümid verir ki, yeni düşüncənin daşıyıcılardır. Onda hə, islahata hazırıq və bunu bütün şəkildə eləmək olar. Sağa-sola baxanda bu görünür də, məsəl üçün, ya biz tutaq ki, hansı tip cəmiyyət istəyirik? Azərbaycan cəmiyyəti açıq cəmiyyətdir. Kim nə deyir desin, hər halda biz Orta Asiya deyilik. Yəni, burada internet azaddır və prezident də deyir ki, bu həmişə belə olacaq. Yəni, bu varsa, bu vasitələr varsa və biz daim işığın altındayıqsa, bu naqizliklər onda hardan qaynaqlanır? Ona görə də hesab edirəm ki, aşkarlıq olanda həmin o insanlar öz üzərində məsuliyyəti və ictimai nəzarəti görəndə onu, deməli, hiss eləyirlər. Amma görəndə ki, yalan da, hə, sözdə bir cür, əməldə bir cür, onda tamam başqa cür davranışlar ortaya çıxır. Ona görə də hesab edirəm ki, mətbuatda islahat deyəndə nəyi nəzərdə tuturuq biz? Yəni, tutaq ki, qurumlar var, bunlar çox təəssüf ki, yəni bunlar belə bir marginal qruplara çevriblər. KİVDF də, Mətbuat Şurası da, yəni bunların fəaliyyətində heç bir əsası yoxdur. O vaxt ki, məsəl üçün, yeni yarananda Mətbuat Şurası ümumiyyətlə mətbuatı ifadə edirdi və onda Ramiz Mehdiyev ora şikayət məktubu göndərəndə baxıb onu qırağı qoyurdular ki, sən məmursan, yəni normaldır səni tənqid eləmək. İndi o Mətbuat Şurası deyil axı. Ona görə bax, bu təmsilçilik və himayəçilik, ona görə bax, yeni düşünə bilən gənclər bax, saytlarda onlara etiraz edirlər ki, bu qədər ayrı seçkilik, bu qədər tərəfkeşlik, bu qədər qərəzsizlik, bu qədər aliqaxların yanında olmaq, onları müdafiə eləmək olmaz. Əlbəttə, medianın məsuliyyəti də artıq olmalıdır. Biz, azadlıq nədir? Azadlıq dərk olunmuş məsuliyyətdir. Necə məsuliyyətsiz media ola bilərsən və həm də azadlıq istəyirsən ki, sən istədiyi bilir, sənin azadlığın olduğu kimi başqanın da azadlığı və hüququ var. Ona görə qərəzsiz faktlar əsasında sən istədiyin şeyi yaza bilərsən. Əgər böhtan yazırsansa, kimisə əlində vasitəyə çevrilirsənsə, sən mediadan çıxıb artıq bir başqa alətə çevrilirsən. Ona görə mən düşünürəm ki, bax o dediyiniz çox şaxəli islahat bütün sahələri əhatə eləməlidir. Yəni, burada kadrları dəyişdik, dayandıq, belə deyil. Təhsildə deyilədik, səhiyyədə deyilədik, bütün sahələrdə. Yəni, insanın həyatına, fəaliyyətinə yaxın olan bütün sahələrdə bu dəyişmələrə ehtiyac var. Yəqin ki, bu sərbəstlik, həm də media verilən sərbəstlik, media təsadüfi gəlmiş insanları, rey keçirik üçün gəlmiş insanları da belə deyək, ələkdən keçirəcək. Bilirsiniz, yəni, gerçək media nədir? O, cəmiyyətin problemlərini işıqlandırır, nöqsanları görür, ictimai nəzarətçidir. Biraz media rahat rey keçirik üçün, deməli, əlverişli mühit yaradır. Niyə? Çünki siz qəzet təsir eləmək ya sayt təsir eləmək üçün heç kimlə icazə almırsınız, lisensiya yoxdur və s. Və burada sui-istifadə halları həddindən artıq çoxdur və bu reketçiliyi ümumiyyətlə jurnalistikanın adına yazmaq doğru deyil. İndi Mətbuat Şurasında bir komissiya düzəldiblər, kimə istəyirlər reket damğası vururlar. Olmaz elə, məsəl üçün tutaq ki, təzadlar qəzeti vardır, mən orada hərdən oxuram ki, bunu reket elan edirlər ki, bu belə oldu və ansa məmura, yəni belə yazdı elə. Onun yazdığında yanlışlar ola bilər.
Amma necə ola bilər ki, sən bir yazılı mətbuat nümunəsini, tənqidi yazan mətbuat nümunəsini deməli gözə qıpıq eləmək istəyirsən? Olmaz. Yəni, obyektivlik olmalıdır, dürüstlük olmalıdır. Jurnalist öz məsuliyyətini dərk eləməlidir və reketçiliklə məşğul olan adamlar da başa düşməli ki, onlar cinayətə yol verirlər. Yəni, reketçilik jurnalistikanın məsələsi deyil. Bu, cəmiyyətin məsələsidir. Bu, cinayətə aid olan bir şeydir. Çünki sən insanları şantaj eləyib, məqsədin onlardan pul almaqdırsa, sən cinayətə yol verirsin və ona görə də bunları diqqət yetirmək lazımdır. Amma bütün tənqidləri əsas götürüb, hansısa oliqarxı qorumaq, məmuru qorumaq və s. onun deməli, jurnalisti deməli, dayandırmağa çalışasın, mən elə biləm ki, bu yanlışdır. Jurnalist səhv eləyə bilər, amma jurnalist cinayət eləməli deyil. Əgər o şantajla məşğul olursa, başqa məqsədlər qoyursa qarşısına, əlbəttə o hərəkətin adı cinayət məcəlləsində konkret göstərilir. Qulmar, ombudsman təyinatı oldu və belə bir təklif deyərdim ki, irəli də sürürdü cəmiyyət içində ki, yaxşı olardı ki, informasiya ombudsmanı da olardı. Siz bu təklifə necə yanaşırsınız? Bilirsiniz, o ombudsmanın, bu ombudsmanı qarışdırmaq olmaz. Yəni, o ümumiyyətlə insan hüquq və azadlıqları üzrə ombudsmandır, ümumi ombudsmandır və deməli, onun əsas məqsədi dövlət qurumlarında yol verilmiş qanun pozğunluqlarını aradan qaldırmaqdır, ona qarşı çıxmaqdır və əlbəttə qanunun aliliyinə yardımcı olmaqdır. Bizdə təəssüf ki, bu sayda ciddi problemlər var. Ölkə konstitusiyasının təxminən 1/3 insan hüquq və azadlıqları ilə bağlıdır. Ona görə bu ombudsman biraz geniş mənada qanunların keşiyində dayanan bir adamdır. Qanun pozuntusuna qarşı çıxan adamdır. İnformasiya ombudsmanı bu tamam başqa bir şeydir. Məsəl üçün, xarici ölkələrdə bir çox qəzetlərdə ombudsman var, media ombudsmandır. Tutaq ki, New York Times-da, Guardian-da, Financial Times-da, Spiegel-də, bizdə də o təcrübə olub. Məsəl üçün, vaxtı ilə Arif Əliyevin rəhbərliyi idi, Gün Səhər qəzeti var idi. O qəzetin ombudsmanları var idi. İki ombudsman idi. Biri bizim hörmətli, deməli, jurnalist həmkarımız İndi Azadlıq Radiosuna, Azərbaycan Bürosuna rəhbəri eləyir Zeynal Məmmədli idi, o birisi də mən idim. Bizim işimiz ondan ibarət idi ki, bu qəzet səhifələrində ictimaiyyətin marağını gözləyək. Yəni, orada insanların, vətəndaşların əleyhinə qərəzli heç nə getməməlidir. Qəzetdən şikayət eləyən varsa, o məsələni biz araşdırırdıq və jurnalistlərə tövsiyələrimizi verdik ki, məsələn, növbəti dəfə bu cür yazmaq olmaz. Yəni, sən insanların hüquqlarını göndərdin. Amma indi haqqında danışılan informasiya ombudsmanı bu nə ilə bağlıdır? O, informasiya almaq azadlığı haqqında qanunda bu göstərilir bu ombudsman funksiyaları. Siz müraciət edirsiniz, bilgi almaq istəyirsiniz, məlumat almaq istəyirsiniz. Hansısa naziriyyə, dövlət qurumuna və s. O informasiyanı sizə vermirlər. O halda informasiya ombudsmanı işə qarışır və sizin istəyinizin təmin olunmağına kömək eləyir. Yəni, o informasiyanın alınmağı və jurnalistlərin məlumatla təmin olunmağına, yəni əsas iş o qanunda göstərildi kimi, məsələ bundan ibarətdir. Əlbəttə, o bir növ həm də ictimaiyyətlə, dövlət qurumları ilə media arasında bir körpü rolunu əlaqələndirici, koordinator deyil. Amma tərəflərin ümumi bir məxrəcə gəlməsi və bu cür halların aradan qaldırmasına kömək edir. Yəni, informasiya ombudsmanı heç bir halda tutaq ki, mətbuat şurasını əvəz eləyə bilmir. Onun mətbuat şikayətlər komissiyasına biraz uyğunluğu var, amma mətbuat şurasının məqsədləri tamam başqadır. İnformasiya ombudsmanı deməli, tamam başqadır. Bizdə, məsələn, mətbuat şurası ona görə marginal hala gəlib çıxdı ki, o balansı, deməli, hakimiyyətin xeyrinə dəyişdi. Yəni, indi bugün orada mən özüm də o bir müsahibəyə görə məhkəməyə düşəndə, yəni, nə hiss elədim ki, yəni, bu mətbuat şurası deyil, bu mətbuat azadlığını qorumaq haqqında düşünmür. Hökumətə, tutaq ki, Əli Həsənov kimlərə necə xoş gəlmək haqqında düşünür. Ona görə mənə elə gəlir ki, mətbuatla bağlı ən böyük islahat odur ki,
mətbuatın, qəzetlərin, saytların çalışması üçün normal şərait olsun. Onlar normal məlumat alsınlar, onların sorğularına cavablar verilsin, məmurlar, informasiya verməli olan məmurlar qaçmasınlar. Çünki bizdə dövlət qurumlarının əksəriyyətində bir mətbuat xidməti yaradıblar, onu qalxan kimi veriblər qabağa, yalan, doğru, təbliğat informasiyalarını onların vasitəsilə yayırlar, amma həqiqəti ictimaiyyətdən, cəmiyyətdən gizlədirlər. Mediada o cür məlumatları qəbul eləmək istəmir. Məsəl üçün, hadisə olub, bununla bağlı izahat istəyir. Çox normaldır. Yəni, nəyə görə bir çox məsələlər var ki, onlar CNN bunu birbaşa transliyasiya eləyir, nə bilim, BBC 3-4 kanaldan məlumatları dəqiqləşdirir və s. Yəni, bu yuvasına dən daşıyan, deməli, quşdur, xəbər aparır, göyərçindir və s. Ona görə bu məlumatları cəmiyyətə çatdırmalıdır. Onun da işləmək şəraiti olmalıdır. Əlbəttə, normal deyək ki, maddi təminatı olmalıdır. Maddi təminat deyəndə alapopulu xərcləmə qismində yox, medianın strategiyası düzgün qurulmalıdır. Yeni layihələr olmalıdır. Jurnalistlər orada iştirak eləyə bilməlidir. Yoxsa belə yalancı müsabiqələr, buna 500 manat verir, ona 1000 manat verir, hər an başını bir cür qat. Bu, çox bəsit düşüncənin məhsuludur. Bu mənim və son sualım uzun illərdir ki, belə deyək, media sahəsində yanlış siyasətin nəticəsində sizin kimi peşəkarlar televiziyalarımızdan, ümumiyyətlə, mediadan kənarlaşdırılıb desək, biraz pis çıxar, amma biraz kənarda qalmışsınız. Əli Həsənovun gedişindən sonra sizcə peşəkarlarımıza, əsr peşəkarlarımıza yaşıl ışıq yanacaq mı? Biraz proqnoz vermək çətindir. Yəni, bilirsiniz, bu bizim taleyimizdir. Məsəl üçün, mən uzun illər ASTV-də işləmişəm, çalışmışam ki, normal işləyim. Başqa televiziyalarda, deməli, Xəzərdə bir müddət çalışdım. Bakı Dövlət Universitetində dərs deyirəm. Yəni, məsəl üçün, kənarlaşdırmaq o deməkdir ki, yəni sənin varlığını o rəsmi şəxslər qəbul eləmirlər. Onlar deyir ki, Arif Əliyev, məsəl üçün, olmasın, Elçi Şıxlı olmasın, Qulu Məhərəmli olmasın, Mehman Əliyevi gözümüz görməsin və s. Niyə? Çünki peşəkar adam həmişə işin nəticəsi üçün çalışır. Mən bir veriliş hazırlayanda, bir məqalə yazanda onu yaxşı eləmək istəyirəm. Bir media qurumunu işlədəndə istəyirəm ki, o öz funksiyasını dəqiq yerinə yetirsin. Peşəkar nəticədə maraqlı olduğuna görə ona təsir eləmək, onu yolundan saptırmaq çox çətindir. Çünki mən bu verilişin yaxşı olmağını istəyirəm. Ona görə mənim tələblərim olur. Peşəkarlarla da ona görə heç kim işləmək istəmir. O deyir ki, mən bunu birinə deyim, o desin ki, bəli, əli müəllim, baş üstə, siz çox dahiyanə fikirlər irəli sürürsünüz. Halbuki o çox mənasız sözlər, fikirlər deyir. Və o nəticəyə ciddi şəkildə təsir eləyir. Təkcə mediada belə deyil, bütün sahələrdə elədir. Azərbaycanın bugün ən böyük problemi ikidir. İki problemi var. Bir, qeyri-peşəkarlıq, iki, korrupsiya. Peşəkarlıq daha vacibdir. Niyə? Çünki peşəkar olan adam korrupsiya ilə məşğul olmur. Sən yol çəkirsənsə, peşəkarsansa, onun məhsulundan, tərkibindən uğramırsan. Çünki o yol möhkəm olmalıdır ki, uçmasın, söykənməsin. Saytlar hansı birisə yaxşı şəkil vermişdi bu uçan yolun qırağında. Korrupsiya yazılıdır. Bu həyəcandır. Yəni, sən peşəkar adam həm də pul qazanmağın yolunu yaxşı bilir. Ləyəqətli pul qazanmağın yolunu. Mənə təklif eləyəndə bu kitabı redaktı ilə, ya bu disertasiyanı redaktı ilə mən yəni, onu götürüb eləyirəm və keyfiyyətli eləyirəm. Keyfiyyətdə də pul alıram. Büdcədə də pul ödəyirəm, yəni vergi də ödəyirəm. Amma tutaq ki, qeyri-peşəkar ona nə verildi, necə verildi, onun üçün dəxli yoxdur. O başını girir və bu hissələrdən gedir. Amma faktiki olaraq uzaqlaşdıra bilməyiblər. Bugün Elçin də, Arif də, mən də görsünüz nə qədər müsahibələr veririk. Hətta bir söysələr, təhqir eləsələr də. Yəni, biz o mətbuatın içərisindəyik. Amma hə, bəli, düz deyirsiniz ki, bəs üçün tədbir eləyirlər mətbuat günü ilə bağlı filan, bu adamları dəvət eləmirlər. Güya ki, biz bundan çox belə pəjmirdə oluruq. Bizim də özümüzün yəni, mühitimiz var, biz o mənəvi mühitdəyik. Mən oradakilər də pisləmirəm, orada da çox abırlı, ləyəqətli olmaq istəyən insanlar var.
Yəni bu cür iki tirəlik insanları üz-üzə qoymaq enerji itkisidir. Və indi az çox abrı tanıdığım adamlar var da, bir görsən elə axmaq yazıların altında imzaları var ki, soruşursan ki, bu nədir? Yəni deyiblər eləmişik də. Yəni fəlakət budur. İnsan şəxsiyyətini bu dərəcədə əzmək, alçaltmaq olmaz. Millətin diri qalması üçün onun çox ləyaqətli övladları olmalıdır. Yəni, baxın, əsrin əvvəllərində 20-30 adam birləşir, bunlar ideya daşıyıcısıdır və onlar müstəqil dövlət yaradırlar. Ay, bu ideya belədir, heç vaxt kütlə, xalq deyilən bir anlayış o cür məsələləri ortaya çıxartmır. Bunu eləyən az saylı ziyalılardır. Onlar ideyaları yetişdirir və cəmiyyətə ötürürlər. Ona görə də mən hesab edirəm ki, bax, əvvəlki siyasət, bax, həmin o Ramiz Mehdiyev dediyiniz, Əli Həsənov dediyimiz, onların əsas məqsədi, bax, Mehman kimi, Arif Əliyev kimi düşünə bilən insanları vurub sıradan çıxartmaq, onları görməzdən gəlmək idi. Yəni, biz mediaya düşmənik, biz də o insanlar kimi Azərbaycanı sevirik və daha çox sevirik. Biz bu dövlətin varlığını, sarsılmazlığını istəyirik. Vicdanı olan hər kəs bunu istəməlidir. Yəni, sən bunu kənarlaşdır, indi bu insanların enerjisi var hər halda, onlar fayda verə bilərlər və necə ki, indi çıxırlar, deyirlər, artıq müəyyən, tutaq ki, Arif Əliyə pres klubu açıb, İlçin tutaq ki, aynı saytını bərpa eləyib. Yəni, bunlar hər halda bu media mühitində yeni havanı göstərə bilirlər. Ona görə də yəni, adamların arasında bu cür fərq qoymaq, mənim sənlə xoşum gəlmir, yox sən yoxsan və s. Yəni, bu tendensiyalara son qoyulmalıdır. İstedadlıdır, şəxsiyyətindən xoşun gəlməyə bilər, onu görəndə özün pis eləyirsən, görmə də baxma. Amma bu, axı bu işi bacarır. Profesional yanaşma. Bu təhsildə də elədir, elmi sahədə xüsusən belədir. Görün, nə qədər bizim istedadsız, mənasız alimlərimiz, akademiklərimiz çıxıb ortaya son illərdə. Bunlar heç bir elmi problemi həll eləməyib. Amma bunlar elmin önündə dayanıb. O seçir ki, bu olsun, o olmasın. Eynən mətbuatdakı vəziyyət. Eynən həkim səhiyyədə belədir. Nəyə görə insanlar, mütəxəssislər gedib xaricdə uğur qazana bilirlər? Çünki nadanın biri əvvəldə olur, o müəyyənləşdirir ki, bu həkim, yaxud bu alim, bu mühəndis bu işlə məşğul olsun. Bax, bu cür ədalətsizlik insanları psixdirir, onları ruhdan salır. Halbuki onların enerjisi bu milləti irəli aparmaq üçün çox vacibdir. Ona görə mən də arzulayıram ki, bax, bu dəyişikliklər qadr dəyişikliyidir. Hələlik islahatdan geniş danışmaq olmur. Yəni, onlar da bu millətin, bu xalqın, bu dövlətin xeyrini olsun. İnşallah. Təşəkkür edirəm, Buğdur. Çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Professor Qulu Məhərəmli idi. Sağ olun, salamat qalın.